Salam əziz dinləyicilər, riyaziyyat sevərlər, tələbələr. Bugünkü mövzumuz Stokes düsturudur. Stokes düsturunun mahiyyəti ərixətli inteqralla sərt inteqrallar arasında əlaqə düsturudur. Bu düstur George Gabrielian Stokes tərəfindən verilmişdir. Stokes ingilis riyaziyyatçısı və fiziki olub 1819-1903-cü ildə dillər arasında yaşayıb. Və onun şərəfinə olaraq bu düstur Stokes düsturu adlanır. Stokes düsturunun mahiyyətini şərh eləyək. Tutaq ki, S2 üzlü hamar səddi və bu sədd L əyrisi ilə hüdudlanmışdır. L konturu ilə hüdudlanmışdır. Onu həndəsi olaraq təsvir eləyək. Z toxu düzgahlı Dekart koordinasiyasını fəzada göstərək, Z toxu X, Y oxu və X oxu. Olsa deməli, S səddi belə bir səddi. Bu L konturu burada istiqamətlənmiş L konturu bu şəkildədir istiqamətlənmiş və S səddi işarə eləyək S səddini. Bu da S səddi, bu tamamilə belə əhatə olunmuş belə bir səddi. Bu səddin O, X, Y üzərində proyeksiyasını, proyeksiya O, X, Y müstəvisində S səddi bərabərdir sigma ilə işarə eləyək. Sigma ilə işarə eləyək, bu olsun sigma. Və sigmanın O, X, Y müstəvisi üzərindəki bu oblastın konturunu kiçik L ilə işarə eləyək. Kərtdən göründüyü kimi, əgər S səthinin proyeksiyası O, X, Y-də sigma oblastısa da, onda proyeksiya elə proyeksiya L üzrə L üzrə O, X, Y-də L, öyl bərabərdir kiçik şəkildə yazmaq olar. Buradan çıxır ki, L konturunun O, X, Y-də proyeksiyası kiçik L-dir və bu sahə üzrə, bu oblast üzrə biz verilən ərixətli inteqral haqqında öz fikirlərimizi belə bildirə bilərik. Əvvəlcə deyək, S səddinin normalını normal olsun I vektor kosinus alfa üstəgəl yod kosinus beta K kosinus gamma. S səddinin Təliyini, S səddinin təliyini Z bərabərdir, Z, X, Y ilə işarə edək. Onda aşağıdakı teorem doğrudur. Teorem.
aşağıdakı tiyarın doğrudur, tiyarın biridir. Tutaq ki, P bərabərdir P, X, Y, T. Q bərabərdir Q, X, Y, Z. Z'dir burada. Və R bərabərdir R, X, Y, Z. Funksiyaları S səthini özündə saxlayan müəyyən bir T fəzasında kəsilməzdir və kəsilməz xüsusi törəmələri var. D, P, D, Y, D, P, D, Z, D, Q, D, X, D, Q, D, Z, D, R, D, X, D, R, D, Y. Kəsilməz süt öyrənməli var. Onda aşağıdakı düsturlar doğrudur. Qapalı el konturu üzrə, istiqamətlənmiş el konturu üzrə P, D, X, üstə gəl, Q, D, Y, üstə gəl, R, D, Z. Əlxətli inteqralı bərabərdir. İki qat inteqral S səti üzrə D, E, D, Y, çıxaq, D, Q, D, Z, kosinus alfa, üstə gəl, D, P, D, Z, D, çıxaq, D, R, D, X, kosinus beta, üstə gəl, D, Q, D, X, çıxaq, D, P, D, Y, kosinus gamma, D, S, 1 və ya qapalı el konturu üzrə P, D, X, üstə gəl Q, D, Y, plus R, D, Z əyrixətli inteqralı bərabərdir. İki qat inteqral S səddi üzrə D, R, D, Y, çıxılsın D, Q, D, Z, D, Y, D, Z, üstə gəl, D, P, D, Z, süt öləməsi çıxar, D, R, D, X, D, Z, D, X, üstə gəl, D, Q, D, X, çıxaq, D, P, D, Y, xüsusi törəməsi, D, X, D, X, D, Y. Bunu iki düstur ilə işarə edir. Və hər iki düstur, bu iki düstur, Stokes düsturu adlanır. Biz məsələ həllində bu düsturlardan istifadə eləcəyik. Və sonda qeyd edelim ki, Stokes düsturu 3 ölçülü fəzada verilən bu Stokes düsturu
2 ölçülü halda olduqda, o ikisi qrek müstəvisi üzərində olduqda, Z-də uyğun hissələr sıfıra çevrilir. Z-də uyğun hissələr sıfıra çevrilir və green düsturu alınır. Yəni, o düsturu və kənarda burada yazıram, Z sıfır olanda ərxətli inteqral L ərisi üzrə P, D, X, dəgər, Q, D, Y bərabər olur 2 qat inteqral S sət üzrə D, Q, D, X çıxaq D, P, D, Y burada da D, X, D, Y inteqrallamız ərə. Bəs Stokes düsturundan Green düsturu alındı müstəvidə və bunların hər ikisinin geniş tətbiq var. Məsələ, onu da qeyd edeyim ki, Stokes düsturu vektorial analizdə çox mühüm tətbiqləri var və eyni zamanda ümumiyyətlə Stokes düsturunun fizikada, texnikanın bir sıra sahələrində geniş tətbiq sahələri vardır. Buna görə də bu mövzunun mühümlüyünü mən sizə qeyd edirəm. İndi Stokes düsturuna aid bir maraqlı məsələni eləyəcəyik. Məsələnin şərtini yazdım, oxuyaq, sonra həll edəcəyik. Məsələ, Stokes düsturunu tətbiq edərək i bərabərdir qapalı kontur L konturu üzrə x kvadrat y kub dx üstə gəl DY üstə gəl Z DZ İnteqralını hesablayın. Burada L Burada L x kvadratı plus y kvadrat bərabərdir vahid. Z bərabərdir 0. Çevrəsidir. Təlli ilə verilmişdi. S səthi isə S səthi x kvadrat plus y kvadrat plus z kvadrat bərabərdir 1. Z böyükdür 0-dan. Sferasının yuxarı yarı hissəsidir. Yəni Z böyükdür 0 hissəsi yarı hissəsidir. S səthi L konturu müsbət istiqamətlidir. Yəni L konturu müsbət istiqamətlidir. Müsbət saat əqrəbinin əksi istiqamətindədir. Müsbət istiqamətlidir. Bu inteqralı hesablamaq lazımdır. Deməli, qeyd etdiyimiz kimi burada ərxətli inteqraldır, verilən inteqral. Biz bunu bayaqçı kimi Stokes düsturundan istifadə edirik. Səth inteqralına gətirməliyik və sonra səth inteqrallarını hesablayıb verilən ərxətli inteqralını həll edəcəyik. Həlli. Sadəliyi və əyaniliyi artırmaq üçün mən əvvəlcə bizim məsələdə verilən səhti və el konturunu əyani təsvir edəcəm. Şəkil üzrə həll edəyək məsələni. Üç ölçülü fəzədə düzgalı Descartes koordinat sistemi çəkirik.
Ve Z oxu, qeyd edilir Z oxu, ordinat oxu, Y oxu, bu da X oxu. Sfera, əvvəlcə sferanı çəkəcəm, yuxarı yarım müstəviyə aid olan hissəsi bizə lazımdır. Deməli olacaq, fərz eləyək ki, yarım sferanı çəksək, bax bu sfera bizdə bu şəkildə yuxarı yarım hissə olacaq. Burada S konturunu, S səthini göstərəcəm. Bu oturacaq hissəsi. Və X oxu üzrə olan hissəni göstərirəm. Bax, belə bir yarım sferadan ibarət oldu. Yarım sferadan ibarət oldu. Bu ya S, bu yarım sferadır, bu hissədir. Onun proyeksiyası, radiusu birə bərabər olan o x-y sistemində müstəvisində çevrədi. A şəkilimizin həndəsi təsviri bu şəkildədir. Deməli, burada S səthi. S səthi bu şəkildə təyin olunur. Sigma isə bizdə elə sigma radiusu birə bərabər olan bu oblastdır. Bax, sigma bu oblast olacaq bizdə. Elə indi biz bu inteqralı hesabı. Əvvəlcə düsturu yazaq. Deməli, biz Green düsturunu yazaq. Onun üzərində biz öz məsələmizə uyğun hissələri tapıb həll eləyək. Düstur yazıram L qapalı konturu üzrə PDX plus QDY üstəgəl RDZ. Bu bərabərdir. İki qat inteqral S səthi üzrə DRDY DQ DZ DY DZ və üstəgəl DP DZ xüsusi törəməsi çıxaq DR DX DZ DX DZ DX və üstəgəl olacaq DQ DX xüsusi törəməsi çıxaq DP DY xüsusi törəməsi. Bu da olacaq DX DY üzrə inteqrallanma. Bax, belə bir. İndi biz bu Stokes düsturunda bizə lazım suallər tapmalıyıq. Bir də bir şey deyim ki, bu düsturu yadda saxlamağın qaydasını istəyirəm mən sadə bir formada deyək. İndi burada P-yə görə, P funksiyası X-ə görə inteqral birinci P-dir. DX-ə görə inteqrallama olduğundan bəlkə xüsusi törəmələrdə burada olur DP DY DP DZ və Q-yə uyğun inteqrallama Y dəyişəninə görə olduğundan olacaq DQ DX DQ DZ. R funksiyası Z-ə görə inteqrallanma olduğundan xüsusi törəmə olacaq DR, DX, DR, DY. Bunları yazandan sonra, yəni bax bu Stokes düsturunun sağ tərəfini yadda saxlamağın sadə formadır, belədir. Birinci, inteqral altı funksiya
bu fərq, bu xüsusi törəmələr fərqi necə təyin olur? Axırıncı ilə, axırdan üçüncü, bax bunu bir götürürük. Yəni, axırıncıdan DQ-DZ-i çıxıram, belə bir sxem düzəldirəm. Burada ikinci olaraq bu birinci olsun. Bax, birinci inteqralın qiyməti. İkinci inteqral, ikincidən axırdan əvvəlki çıxıram. Bax. İkincidən buradan əvvəl DPZ, DPDZ xüsusi törəməsi çıxılsın, DR, DX. Və nəhayət, üçüncü hissəsi inteqral altı funksiyanın. Üçüncü ilə birincinin fərqindən ibarət olur. Bax, bu sxemə diqqətlə baxaq. Bir daha təkrar edirəm. Üçüncü oldu DQ, DX xüsusi törəməsi. Çıxılsın DP, DY. Xüsusi törəməsi. Bu düsturun yadda saxlaması ola bilər tələbələr, izləyicilər üçün bu problem kimi başa düşülür. Amma bunun mexanizmini belə yadda saxlayanda düsturu bilmək olur. Və düsturu yazdıq. Bunu artıq silə bilərəm. Və indi gəlin öz misalımızda biz bu xüsusi törəmələri hesablayaq. Xüsusi törəmələri hesablayaq ki, görək səhət inteqralı bizdə hansı formada alınır. Məsələn, birinci tapmalıyam bunu. Xüsusi törəmə birinci, mən bunu tapmalıyam. Yazıram burada. DE, DY çıxılsın, DQ, DZ. Bunun üçün ayrıca bizdə P nədir? Onu yazıram. Bax, P bizdə X kvadrat Y kubudur. Diqqətlə baxın. Küb vahidə bərabərdir. R isə Z-ə bərabərdir. Bu qiymətlərin gəlin nəzərə alaq. DR, DY. Z-in Y-ə görə törəməsi 0-a bərabərdir. Bunu hələ yerində yazdım sonra. Və burada alınır DQ, DZ. Küb birin törəməsi, çıxaq birin törəməsi Z-ə görə. Sabitdir, 0 çıxaq 0, bu da bərabərdir 0-a. İkinci tapacaq bu fərqi, xüsusi törəmələr fərqini. Olacaq DP, DZ, çıxaq DR, DX bərabərdir. P-nin törəməsi X kvadrat Y kubunun Z-ə görə törəməsi. Diqqətlə baxın. Burada funksiya Z-dən asılı deyil, sabit kimidir. Onda o 0 verəcək. Bir də çıxaq DR, DX. Z-in X-ə görə törəməsi də 0. Bu da 0 çıxaq 0, bərabərdir 0 verəcək. Və qaldı bizim üçüncü xüsusi törəmələr fərqini hesablamaq. Üçüncü belə olur. DQ, DX, çıxaq DP, DY. Q vahidə bərabərdir. Birin X-ə nəzərən törəməsi, sabitin törəməsidir. Sonra DP, DY. Çıxaq X kvadrat Y kubunun Y-ə görə törəməsi. Vahidin törəməsi X-ə görə 0. X kvadrat Y kubunun Y-ə görə törəməsi verir. Mənfi 3 qabağa gəldi qüvvət funksiyası kimi. 3X kvadrat Y-in kvadratı. Beləliklə, bizdə birinci inteqral altı ifadə 0 oldu, ikinci 0 oldu və yalnız üçüncü ifadə qaldı. Onda gəlin, biz onu öz inteqralımız üçün yazaq. Onda i bərabər olacaq. Bizim misalda i bərabərdir. L konturu üzrə, qapalı kontur üzrə x kvadrat y kub dx üstdən gəl dy plus z dz bərabər oldu. Ancaq birinci sət inteqralının birinci ifadəsi 0, ikinci ifadəsi, üçüncü ifadəsi verdi mənfi 3x kvadrat y. Deməli, iki qat inteqral s səti üzrə mənfi 3x kvadrat y kvadrat
ve integrallama dx, dy'e göre. Bak, bizim misal bu şekilde düştü. Aşağını silip, indi bu integralı necə hesablanmasını biz şerh edeceğiz. Bu beraberdir. Mənfi 3 integral işarəsi xaricinə çıxarılır. S səthi üzrə integral x kvadrat y kvadrat dx dy. İnteqralımız alındı bu şəkildə. Və bu integralı hesablayacağıq biz. Əvvəlcə onu deyim ki, bu integralı hesablamaq üçün deməli 2 qat integralı hesablayacağıq. Biz dəyişəni əvəz etmə üsulundan istifadə edəcəyik. Burada bir də bu S səthi üzrə integral yuxarı yarım müstəvidə olan S səthi 4 oktant var burada. 1, 2, 3, 4. Biz götürəcəyik dəyişənə nəzərən. T burada ros dəyişir 0-dan 1-ə qədər radius. Fi isə 0-dan 2 pi-yə qədər tam çevrə. 2 pi-ni də 4-ə bölüb bir hissə üzrə hesablayacağıq, amma 4-ə vuracaq. Gəlin onu yazaq. Deməli burada əvəzləmə aparıram. X bərabərdir ro kosinus fi. Y bərabərdir ro sinus fi. Və bizdə ro dəyişir 0-dan 1-ə qədər. Fi dəyişir 0-dan 2 pi-yə qədər. Mən 0-dan 2 pi-yə qədər inteqralı hesablamağı indi burada deyəcəm necə eləmək lazımdır. Və biz belə bir inteqralı aldıq. Burada istifadə eləyəcəm mən. 2 qat inteqralda S səthi üzrə fxy dx dy bərabərdir S səthi üzrə polyar koordinat sisteminə keçəndə f rho kosinus fi rho sinus fi və vurulsun rho d rho d fi. Bax, bu düsturdan biz istifadə eləyəcəyik. Bu düsturdan istifadə eləyəndə bizim i inteqralı bərabər olacaq. İ inteqralı bərabərdir. Mənfi 3 aldıq ki, 3 S səthi üzrə x kvadrat y kvadrat dx dy. Əvəzləmələr nəzərə alsaq burada. Rho kvadrat kosinus kvadrat fi, rho kvadrat sinus kvadrat fi, vurax rho d fi. Mən de bunu 0-dan 2 pi-yə qədər tam yazmayıb, birinci rüb üzrə 0-dan pi bölə 2-yə yazıb 4-ə vuracaq. Yəni, onda tam L konturu üzrə məsələ elə eyni cavab alınacaq. Birinci oktant üzrə 0-dan pi bölə 2-yə görə yazacaq, amma 4-ə vuracaq. Onda alırıq belə. Mənfi 3 var, vurax 4, həmən dediyim şəkildə yazıram. İnteqral 0-dan pi bölə 2-yə qədər olacaq kosinus kvadrat fi vurax sinus kvadrat fi və rho kvadrat, rho kvadrat verdi rho üstü 4. Bir də düsturdakı rho. Rho üstü 5 oldu integral 0-dan 1-ə qədər rho üstü 5 d rho. Bax, inteqralımız belə bir şəkildə düşdü. İndi hesablayaq, artıq polyar koordinat sisteminə keçmiş ki, bu inteqralı hesablamaq asandır. İki təkrar inteqrala gəldi inteqralımız. Yuxarını silib yazıram. Bu düstur artıq bizə lazım deyil, silmək olar. Deməli, bərabərdir nəticədə, ifadəniz bərabər olur. Bərabərdir. Kosinus kvadrat fi, vurax sinus kvadrat fi, integral altı funksiyası. Hələlik, ikinci inteqrala baxıram.
Rho üstü 5000 Rho'ya göre integral Rho üstü 6 bölü 6. Bak bunu sadeleştireyim. Yazıp hazır yazacağım orada. Bak Rho üstü 5 D Rho 0'dan 1'e cem verir. Rho üstü 6 bölü 6 0'dan 1'e kadar Newton Leibniz üstüne bu da oldu 6'da 1. Demek bunu yerine ben yazacağım 6'da 1. Burada D fi'mizi yazaq. 6'da 1 vurulacak burada. Olur. Bərabərdir. Mənfi 3 vuraq 4. Vuraq 6'da 1. 6'da 1 sabit kimi çarptım qarşıya. İnteqral 0'dan pi bölü 2'ye kadar. Kosinus kvadrat fi vuraq sinus kvadrat fi. D fi. Bu işleri götürə bilərik. Trigonometriyadan istifadə edəcəyik. Bilirik ki, sinus 2 fi bərabərdir. 2 sinus fi, kosinus fi. Burada kvadratdır. Onda kosinus kvadrat fi, sinus kvadrat fi'ni 4'ə vurub bölsəm, alıram 4'də 1 sinus kvadratı 2 fi. Belə bir eynilik kimi yaza bilərik bu integral 6 funksiyanın yerinə. Olacaq bu bərabərdir. Mənfi 12 vuraq 6'da 1 verdi mənfi 2. Vuraq 0'dan pi bölü 2'ye kadar integral. Kosinus kvadrat fi vuraq sinus kvadrat fi. Trigonometriyadan bizə məlumdur ki, sinus 2 fi bərabərdir 2 sinus fi vuraq kosinus fi. Buradan da alıram sinus kvadrat fi vuraq kosinus kvadrat fi bərabərdir 4'də 1 sinus kvadrat 2 fi. Hər iki tərəfi kvadrata yüksəltdi. Sonra 4'ə böldüm. Aldıq belə bir ifadə. Deməli bunun yerinə mən yazacağım. 4'də 1 sinus kvadrat 2 fi d fi. Düstura əsasən yazdı bu ifadəni, çevirdim, alındı bu cürə. Və bunu silə bilərik. Bu bərabərdir. 4'də 1 qarşıya çıxdı oldu, mənfi 2'də 1. 0'dan pi bölü 2'yə qədər integral. Dərəcəni aşağı salma düsturunun köməyi ilə bu integralı hesablayacağım. Sinus kvadrat 2 fi'ni yerinə yazıram. 1 minus kosinus 4 fi. Böyle 2 D fi. Aldık bu da beraberdir. Mənfi 2'də 1. Tam aydınlığına yazıram. Bunu 2 kəsirə parçalayıram. 0'dan pi bölü 2'ye kadar 2'də 1'in integralı fi'ye göre. Ve burada da olacak içeride minus 2'de 1 sıfırdan pi bölü 2'ye kadar kosinus 4 fi kosinus 4 fi d fi. Bu da beraberdir. 2'de 1 d fi verdi 2'de 1 fi. 2'de 1 karşıda da mənfi 2'de 1 var. Mənfi 4'de 1 fi verdi. Newton Leibniz düsturuna göre sərhəd 0'dan pi bölü 2'ye kadar. İkinci integralımız bu. Karşıda da mənfi 2'də 1, mənfi 2'də 1 elədi müsbət 4'də 1. 0'dan pi bölü 2'ye kadar kosinus 4 fi d fi. Pi bölü 2 yazanda mənfi 8'də 1 pi verdi. Mənfi 8'də pi. Bak bu hissə sıfırda da sıfırdır. İkinci verdi üstə gəl 4'də 1. Kosinus 4 fi'nin integralı argumentin əmsalı 4, 4'də 1 çıxır qarşıya. Sinus 4 fi verir. Və sıfırdan pi bölü 2'ye qədər. Aldım ki, bərabərdir. Mənfi pi bölü 8. Ona üstə gəl 16'da 1. 16'da 1
sinüs 4 fi, pi bölü 2 yazında olacak sinüs 2 pi, 0 yazında olacak çat sinüs 0. Sinüs 0'da 0'a beraber. Sinüs 2 pi'de de 0'dır, burada da 0. Bu ifade 0 verdi. Aldım cevap mənfi pi bölü 8. Beləliklə tələb olunan i inteqralının qiyməti, ərxətli inteqralının qiyməti Stokes düsturundan köməklə tapdıq həllini ki, mənfi pi bölü 8-ə bərabərdir. Bu da verilən misalın cavabı. Deməli, burada əsas məqsədi bundan ibarət ki, Stokes düsturunun mahiyyətini bilək, onu yadda saxlama qaydası və misala tədbiqini, yəni fəzada Stokes düsturu və bir də eyni zamanda biz sizə məlum oldu ki, Stokes düsturunu OXY koordinat sistemində yazanda elə Green düsturu alınır. Deməli, Stokes düsturu Green düsturunun ümumiləşməsi deməkdir. Bununla da bugünkü mühazirəmizi bitmiş hesab edirəm. Sağ olun, yeni mühazirələrdə görüşənə qədər.